əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı həkim dietoloq Şəhriyə Əhmədova cavablandırır. Limon suyu arıqlamağa kömək edir. İnsanlar bir çox hallarda, mən adətən pasientlərdə də görürəm, səhərlər ac qarına limonlu su içirlər və yaxud limonlu su arıqladır deyə belə bir fikir formalaşıb. Amma yenə də düzənli olaraq balanslı qidalanmasaq, təkcə bir limonlu sudan hər hansısa bir möcüzəvi çəki atımını gözləməyə dəyməz. Ona görə də balanslı qidalanaraq günlük rasionumuzda təbii ki, limonlu su da istifadə edə bilərik. Amma nəzərə alaq ki, öd daşı olan xəstələr mütəmadi olaraq limonlu su içərlərsə, bu onların səhhətinə çox mənfi təsir edəcək. Ona görə bu halda çox diqqətli olmalıyıq.